Sabahınız xeyir olsun əziz, gözəl tamaşaçılarımız. Əhvalınız inşallah yaxşıdır, çünki çox gözəl bir bayramı yaşadıq, müqəddəs qurban bayramımızı yaşadıq. Bir daha sizlər təbrik edirəm, hər birinizin canınız sağlam olsun, ruzunuz bol olsun. Allah bütün dualarınızı qəbul eləsin inşallah. Bəli, bugün artıq iş günüdür, istirahat eləyəndən sonra bugün artıq iş başındayıq. İşləriniz uğurlu olsun deyirəm əziz bəylərimiz. Xanımlarımız da ki, bax, uşaqlarını dərsə yola salıblar, məktəbə yola salıblar, kimi baxçaya yola salıb, yoldaşlarını işə yola salıblar, ev xanımları evdədir, iş xanımları iş başındadır və bizi izləyirsiniz, çaylarınızı, qəhvələrinizi süzürsünüz, ekranlara yaxın əyləşirsiniz. Çünki bugün o qədər maraqlı qonaqlarım var ki, bilirəm ki, siz də zövq alacaqsınız. Elədir ki, heç zaman itirmədən ilk qonağımı dəvət edeyim, bizim çox gözəl bir sənətçi xanımımız. Respublikamızın əməkdar artisti Firuzə xanım İbadova qonağımızdır. Xoş gəlib, sabahlarınız aydın olsun deyirəm.
gözler. Hoş geldiniz Kıza Hanım. Buyurun eve. Çok sağ olun. Çok güzel mahnıdı. Çok güzel mahnıdı. Mahnı hakkında danışacak. İlk növbede istedim bir tamaşaçılarınızı siz de salamlayasınız. Buyurun. Sabahınız hayır olsun. Aziz bizi seyreden Azerbaycan tamaşaçıları, Azerbaycan halkı. Ben sizi tebrik ediyorum. Çok güzel bayram yaşadık. Müqəddəs bayram yaşadık. Ve bu bayramımıza bir daha sevinç katan bizim çok güzel, aziz, sevimli prezidentimizi yeniden öz tahtı tacında Azerbaycan'ın rehberi kimi görmek her birimiz çok cehdle, çok büyük sevinç hissiyle bütün tedbirlerde iştirak ederek çok güzel, çok güzel, yani ehval ruhu da ruhiyemiz var ve ben elə bilirəm ki indi bu programda da güzel ehval ruhiyemize bir balaca da övqatımız belə çox güzel daha da artacaq inşallah. Və bizi izləyən tamaşaçılarımız da zövq alacaqlar. Firuzə xan, bax, bəzi insanlar var ki, təbii ki, hamını biz çox istəyirik, amma bəzi insanlar var ki, onların mən adını işidəndə ki, ismini işidəndə ki, bəli, bax, məhz bu sənəkçilər qonağınız olacaq da sabahsı gün. Sizi inandırım, mən sizin adınızı və indi biraz sonra sürpriz, biraz sonra dəvət edəcəyim insanın adını işidəndə, mən çox sevinirəm. Açıq, birincisi, o stimul yaranır ki, aha, səhər efirə daha da belə əhval ruhiyyə ilə gedirəm ki, aha, bax, məhz bu sevdiyim insanlar gələcəklər, efirimizin qonağı olacaqlar və mən sizin xanımlığınıza həmişə, həmişə bu gözəlliyinizə, sizin incəliyinizə həmişə həsəd aparmışam. Canım mənim, mən o qədər sizi çox sevirəm ki, baxmayaraq ki, tıxaclar olur, amma ki, o tıxacların özündə də məndə bir sevinci var. Mən özüm tapıram o sevinci, nə də? Çünki Bakı çox gözəl olub. Bəli. Ümumiyyətlə, Azərbaycanın bölgələrini siz də getdiniz. Müəyyən bir narahatçılıqdır ki, bəli. O heç. O da olacaq. İnşallah daha gözəl olacaq. Programa gecikməyin. Vaxtında çatın programa. Yəni, hörmət naminə. Sizi çox sevirik biz. Çox baxımlı verilişdir. Ümumiyyətlə, lider-liderdir. Bəli, sağ olun. Çox sağ olun. O gözəllikləri görə-görə o tıxaclarda gəlirik. Buna dəyər demək istəyir. Bəli, dəyər. Yəni, sizi çox sevirik. Çox təşəkkür edirəm. Bu qarşılıqlıdır, inanın, tam səmimiyyətimlə söylürəm. Mahnı çox gözəl mahnıydı. Hətta ifa eləyə-eləyə siz söylədiniz mənə bəstəkarım. Mənim çox sevdiyim bir xanımdır. İstərdim mənə özünüzdən inləyək. Nailə Mirməmmədli deyə bizim çox... Mənim müəlliməm olub Nailə xanım. Çox sevdiyim. Salamlarımı göndərirəm. Sabah xeyr olsun. Nailə xanımı da salamlayıram. Onun da bayramlarını təbrik eləyirəm. Bu iki qat, üç qat bayramımızı. Və yeni-yeni mahnılar yazılsın. Və sözlər də çox gözəl. Bizim Qəzər xanımız var. Əliyəğə Vahidin davamçısı olan Şahid Ələkbər. Onun övladıdır Dilarə Şahid. Sözləri Dilarə Şahid, musiqisi Nailə Mirməmmədli. Çox gözəl mahnıdır. Həm musiqisi də çox gözəldir. Sözləri də gözəl idi. Mara, bu yeni mahnılardandır, elə deyil mi? Bəli, yeni mahnılarımdandır mənim. Sağ olun, Firuzə xanım. Bax, qoy bizim gənclərimiz örnək götürsünlər sizlərdən. Çünki yaradıcılıqla daim davam edirsiniz. Axtarışdasınız. Yeni repertuarlar, yeniliklər. Məsələn, siz artıq bəlli bir artıq pillərin üzərindəsiniz də. Yəni, sizi hamı tanıyır, hamı sevir. Onunla kifayətlənmirsiniz. Yenə də irəliyə, yenə də irəliyə, tam əksinə, üzərinizdə daha da işləyirsiniz, repertuar üzərində yeniliklər elə deyilmi? Əlbəttə, çünki tamaşaçıların zövqünü get-gedə daha da üstünləşdirmək lazımdır. Bəli, bəli, zövqünü mən oxuduğum yüksətmək lazımdır, bəli. Retro mahnılarımda qalsam, indiki tamaşaçılar var, indiki gənclər var. Gənclərin zövqünü oxşamaq lazımdır, bəli. Onların zövqünü oxşamaq üçün proqram mütləq. Hər il, heç olmasa ildə 2-3 mahnı olmalıdır. Bəli, bax, çünki hər zaman xalqın arasında olursunuz tədbirlərdə. Təbii ki, zövqə oxşamaq üçün, illa da o şərt deyil ki, gənci çox istəməlidir, gənc ifaçı, elə deyilmi? İnandırım sizi ki, mənim, siz də elə mənim dostumsuz gənclərdən, gənc müğənnilərimiz var ki, onlar hamısı mənim dostlarımdır. Yəni, nə qədər gözəl müqənnilərimiz var. Siz də gəncdə, Firuzə xanım. Qəlbən, siz həmişə gəncdə. Mən bu içimdən gələn sözlərdə həmişə belə ruhən gəncsiniz. Ona görə sevirəm o insanları ki, simasında hər zaman təbəssüm olsun. Simasında hamımızın problemi var. Amma onu bəlli etməmək lazımdır. Bacardığın qədər o negativlikdən qaçmaq lazımdır. İnsanlara
bizim gülər özümüz lazımdır tamaşaçı. Elə deyil mi? Onsuz da hamının qayğısı var, problemi var. Amma bacarmaq lazımdır ki, o bədbinlik, nikbinliyi gizlədəsən. Biz yəni o sevinci hər bir zaman o problemlərin düzəlməsini gözləyirik. Necə mən hamıda olur, hamı gözləyirəm yolunu. Bəli. Yəni hər bir şey öz zamanını tapacaq. Gəlir, çatır. Bəli. Yəni biz onu tez istəməyimizlə deyil. Yəni o da bir ilahinin qismətidir. Oturub səbr eləmək lazımdır, gözləmək lazımdır. Hər şey əladır, hər şey daha da yaxşı olacaq. Mən belə deyərəm, okey olacaq. Çox gözəl, çox gözəl. Daha da yaxşı olacaq inşallah. İnşallah. Bugün biraz sonra deyirəm də sürprizimiz var. Firuzə xanım tək deyil, çox maraqlı qonaqlarımız var. Əziz tamaşaçılarımız, elə bizimlə bərabər olursunuz, bizi izləyirsiniz. Çaylarınızı istilədirsiniz. Arada bir reklam fasiləsində imkan yaradacaq, şərait yaradacaq ki, çaylarınızı istilədəsiniz. Daha da belə maraqla bizi dinləyəsiniz. Bəli, bəli, bizim sponsorlarımıza da təşəkkür edəcəm biraz sonra. Və elə indi əsl məqamıdır. Təşəkkür edirəm Baku City Hospital. Bəli, Baku City Hospital tip mərkəzi yeni ünvanda fəaliyyət göstərir. 7 mərtəbəli klinikada Azərbaycanın tanınmış həkimləri, məşhur İstanbul Florence Nightingale xəstəxanası ilə əməkdaşlıq, həmçinin Türkiyədən dəvət olunmuş mütəxəssislərlə çalışır. Klinikanın geniş profili, poliklinika şöbəsi, ortopediya və travmatologiya, kardiologiya, endokrinologiya, lor urologiya, oftalmologiya, gastroenterologiya, nevrologiya, pulmonologiya, fizioterapiya, proktologiya, terapiya və təcili yardım şöbələri fəaliyyət göstərir. Diaqnostika bölümündə kompüter tomografiya, maqnit rezonans tomografiya mövcuddur. Xəstəxanada bütün cərrahi əməliyyatlar açıq, endoskopik və mikroskopik üsullarla icra edilir. Qüsursuz xidmət anlayışı City Hospital-ın əsas meyarlarından biridir. Sağlamlığınızı City Hospital-a etibarlı əllərə əmanət edin. Bir təşəkkürüm Saniyədə rayon qeydiyyatı. Arzu etdiyiniz məişət və texnik avadanlıqlarını çox sərfəli bir kredit şərtləri ilə əldə edə bilərsiniz. Hərbi qulluqçular, kursantlar, tələbələr də bu kredit şərtlərindən yararlana bilərlər. Reklamları izləyirik. İnanmadım, inanmadım.
Gelik mənə tanım verdi, tanım verdi. Sən də təksən, o da birdir. Dünya gördü sevdiğimi, sevdiğimi. Sən görəndə inanmadın, inanmadın. Gelik mənə tanım verdi, tanım verdi. Sən də təksən, o da birdir. Dünya gördü sevdiğimi, sevdiğimi. Sən görəndə inanmadın, inanmadın. Sən görəndə inanmadın, inanmadın. Xoş gəlmişsiniz Cəmanşir müəllim, xoş gəlmişsiniz. Və təbii ki, bilirsiniz də, Firuzə xanım İbadova deyəndə Cəmanşir müəllim yada düşür. Cəmanşir müəllim deyəndə Firuzə xanım yada düşür. Çünki bu dostları, bu əbədi dostları bir-birinə ayırmaq mümkün deyil. Bəli, bugünkü qonaqlarımız var, Cəmanşir Məmmədova, çox gözəl şairə xanım, nəğməkar şairə, Dilarə şahid. Xoş gəlib, səfalar gətirib. Siz də tamaşaçılarınızı salamlayın. Sabahınız xeyir olsun. Bayramınız mübarək olsun. Mən bütün lider kanalında zəhmət çəkən, bax, bu səhər-səhər gəlib xalqa xidmət edən insanların hamısına deyirəm, minnətdaram rəhbərliyə sizlərə. Bayramınız mübarək olsun. Bir də bizim dünya ölkələri arasında çox nüfuzlu, çox cəsarətli, hörmətli prezidentimiz İlham Əliyev cənablarını bayram münasibəti ilə yeni seçilmiş vəzifəyə təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. Allah təala onu xalqımıza çox görməsin. Amin inşallah. Amin inşallah. Buyurun Dilarə xanım, siz dinləyək. Sabahınız xeyir. Mən bütün Azərbaycan xalqını bu bayram münasibəti ilə təbrik edirəm. Hamınıza uzun ömür, can sağlığı arzulayıram. Daima izlədiyim lider kanalının rəhbərliyinə və bütün əməkdaşlarına can sağlığı arzulayıram. Həmişə sizin kimi güləriz olsun, mehriban olsun. Çox sağ olun. Və mən biləndə ki, Dilarə xanım bugün qonağımız olacaq, mənim üçün belə çox xoş oldu, nə barədə. İndi Dilarə xanıma deyirəm, bax, gör təsadüflər, doğrudan da çox maraqlı təsadüflər olur. Əslində, düzdür, Bakı Balıcı şəhərdə, haçansa biz rast gələ bilərdik. Amma nə gözəl ki, bizim verilişdə, bəli, səhər çağında, bəli, bax, bu verilişdə biz üzbə-üz gəldik. Mən haradasa bir 5 il bundan qabaq müqəyyənli zamanlarında. Mən Dilarə xanım şahiddən çox gözəl bir mahnı ifa eləmişdim. Musiqisi Vüsalə Hikmətin, sözləri Dilarə şahidin. Amma o imkan olmamışdı ki, rastlaşaq. Amma nə gözəl ki, təsadüf belə gətirdi, qismət belə gətirdi ki, bəli, mən bu gözəl doğma telekanalda çalışıram və aparcılıq edirəm və siz də mənim qonağımsız Dilarə xanım. Özü də çox qəşəyən bir mahnı idi. Sözləri də elə bir mənim üçün yazılmışdı. Siz də oxuyasınız. Yox, biraz o şeydən uzaqlaşmışam. Mən istəyirəm ki, elə sizin kimi müğənnilər bizim qonağımız olsun. Böyük məmnuniyyətlə, mən elə bax, sizlə söhbət edirəm, sizlə danışıram. İnandırım sizi ki, bundan böyük zövq mənim üçün həyatda yoxdur. Hər gün mütəmadi olaraq gözəl qonaqlar, bax, şairə qonağımız, Cəmanşir müəllim, Firuzə xanım. Sizlər bugün mənə elə gözəl bir əhval ruhiyyə yaratdınız ki, yenə deyirəm, bu təkcə bizim üçün deyil, bizi izləyən tamaşaçılar da bunu belə düşünürlər. Firuzə xanımın birinci ifa etdiyi mahnı Dilarə xanımın sözləri yazılmışdır. Nailə Mirməmmədli
bəstəkarımız həmin sözlərə o musiqini bəstələyib. Mən ifa etdiyim mahniyə isə Vahid Əzizin sözlərinə Elçin İmanovun bəstələdiyi mahnıdır, inanmadım. Bu da çox güzəldir. Bayaq siz söhbət elədiniz, mən qulaq asırdım. Firuzə xanımın şəninə təriflər deyildi, düzgün təriflərdir. Mən də boğazdan yuxarı heç sədiyox. Dediniz ki, Aynur xanım, söylədiniz ki, cavan qalırıq, yəni bəzi insanlar. Bunların hamısının əslini, kökünü təşkil edən insanın qəlbindəki o saflıqdır. Bəli. Bilirsiniz, bir dəfə mənə qardaş kanalların birində sual verilər bu yaxınlarda ki, siz niyə belə cavan qalmışsınız belə? Dedim ki, gərək bunun birinci, bunun dərmanı gərək paxıl olmayasın. Mən, bəli, mən həddindən artıq, Firuzə xanım bilir, biz 18 ildir konsertlərdə, yollarda, tədbirlərdə, şənliklərdə. Mən sifətdən çox ciddi görünən bir adamım, ancaq mənim qədər yumoru sevən, deyib gülən, körbə belə, məsələn, gedərik indi bir regionların birinə konsertə, toya, buradan, ora, oradan, bura deyib gülmək. Ümumiyyətlə, sənət adamları, oradan da bu. Hər zaman belə, necə deyim sizə, şənliyi sevən, gülməyi sevən, danışmağı sevən, kənarda yenə deyirəm də, bax, o biraz bəzən anlaşılmam, bəzən düzgün anlaşılmır ki, məsələn, sanki heç kimin bu sənət adamların heç başqa işi gücü yoxdur, ancaq demək gülmək, əslə bu belə deyil. Sadəcə olaraq həyat dolu olurlar, nə belə deyil. Bilirsiniz, problem hamıda var. Əgər insanın problemi yoxsa, demək, robotdur. Təbii ki. Ola bilməz. Ən böyük yer üzündə, ən böyük imkanlı milyarderin də problemi var. Yadınızda da bir dəfə bir serial gəlir, Bagat et, Toru Plaçdur. Mən uşağım. Hətta bəli, o maddiyyatın da önəmi yoxdur. Milyonerin milyoner boyda problemi var. Kasıb da kasıb boyda. Ancaq elə orta vəziyyətdə yaşamaq hamısından yaxşıdır. Bilirsiniz, nəyə görə deyirəm? İnsan rahat yaşamalıdır. İnsan təhlükə altında, qorxu altında. O, bir də çətin olur elə yaşamaq. Mən nə barədə deyirəm, mən çox kitablar oxuyuram, çox mütaliə edirəm, çox düşünürəm, çox düşünürəm ki, necə olur. Məsəl üçün, elə bizim öz musiqi aləmdə də görürsən ki, təhlükə qorxu altında yaşayan insanlar da var. Ki, görürsən ki... O, özünə güvənməyən insanlar da mənə elə gəlir. Bilirsiniz, müəyyən şeylər var ki, istəyir ki, o, məsəl üçün... Kimsə ona yaxınlaşar, nəsə istəyər, nəsə söyləyər. İstəmir ki, o momentdə onun öz qanı qaralsın. İstəyir o can güdən qanı qaralsın. Ona görə belə şeylər var ki, ümumiyyətlə, indi Leninə rəhmət düşmür xristiyanda. Amma ki, Lenin deyib ki, incisənət xalqın məxsusdur. Xalqın məxsus olan bir xidmətdə xalqın içərisində rahat gəzmək üçün gərək xalqın içərisində, xalqın özünə qovuşasın. O, kənara çəkildim. Mən indi belə deyək ki, mən universitetdə institutu oxuduğum vaxtlarda can güdən yox idi ki, yanımda. Bəli. Mən nəyəmə lazımdır ki? Ya Firuzə xanım. Firuzə xanım gözəl qadındır, gözəl xanımdır. Yəni, öz qazancı ilə doğalanan bir insandır. Firuzə xanım istəsə, 5 dənə can güdən ola bilər. Yəni, onu mən də təşkil edə bilərəm onun üçün. O söyləsə ki, mən istəyirəm can güdən olsun, 20 dənə can güdən, biri də mən. Cavan vaxtı bəyəm. Bayaq yaxşı mövzu idi, ona görə mən bu söhbətə gəldim. İnşallah yenə danışacağım. Dilarə xanıma mən yenə deyirəm, çox şad oldum ki, Dilarə xanım bugün qonağımızdır və Dilarə xanım çox, Allah rəhmət eləsin, çox gözəl Qəzər xan, Ələkbər Şahidin qızıdır. Və Dilarə xanımın bu cür belə gözəl şeylər yazmağa əbəs yeri deyil. Çünki bir kök var. Bəli, bax, istərdim siz özünüz bu haqda danışasınız. Mən çox fəxr edirəm ki, Qəzər xan Ələkbər Şahidin qızıyam və onun tam yolunu davam elətdirməsəm də yenə də onun yolunu davam elətdirirəm. Mənim üçün həyatda ən çətini inanın ki, nə olub? O insanın adını adımın yanında daşamaq. O çox çətin olur. Çox çətindir Firuzə xanım. Çox məsuliyyətlidir. Hətta onun sağlığında mən onlara çox yaxın, Cavanşı mənimdə dostlardır. Amma bu uşaqlar mənim gözümün qabağında belə bilər.
özü də təkcə Dilarəyə bax, atasından elə bil ki, o şeiriyyat. Dilarə xanım atasının yanında utana-utana yazırdı, şeirlərini gizlədirdi. Çox böyük məsuliyyətdir, Firuzə xanım. Görməsin, utanırdı atasından. Çünki mən həmişə deyirəm, tanınmış bir adamın adını daşımaq, o üç qat, beş qat məsuliyyətdir. Mən atama şeirlərimi oxumağa çox ehtiyat edirdim, inanırsınız. Özü məcbur edirdi onu ki, getir oxu. Həmişə demişəm, Allah bütün ölənlərimizi rəhmət eləsin. Əlbala Hadzadə də onların içərisində olmaq şərti ilə. Mən atamdan o qədər çəkinirdim, baxmayaraq ki, atam məni, biz 5 evladıq da, 4 qardaş, 1 bacıyı. Onların içərisində atamın ən çox sevdiyi, dəyər verdiyi evladı tək mən olduğum üçün mən idim. Ancaq inanın ki, mən atamdan Firuzə xanım həmişə çəkinirdim. Ona bir şeir oxuya bilmirdim, qorxurdum. Ona görə həyatda həmişə mən demişəm ki, mənim ilk müəllimim Əlbala Hadzadə olub. Allah onun ruhunu şad eləsin. Əlbala müəllimə mən şeirimi oxuyandan sonra, ondan qiymət alandan sonra mən artıq atama şeir oxuya bilirdim. Sizin qardaşınız Əflatunla mən çox yaxın dostam, özü gözəl sənətkardır. İndi o sizi seyr edir. Salam deyirəm, bayramı təbrik edirəm Əflatunun. Mənim çox yaxın dostumdur. Onun evladının kişi toyunda da biz iştirak eləmişik. Ümumiyyətlə, bir də görürsən ki, darıxıb eləyəndə gedirəm, tapıram Əflatunu, iş yerini tanıyıram. Gözəl sənətkardır, avtomobil sənətkardır. Otururuq bir yarım saat, 40 dəqiqə, bir saata yaxın şeirlər deyir o, gözəl şeirlər deyir. Gözəl şeir deyir. Sevirsiniz şeir dinləmək. Atamın qəzəllərini elə gözəl oxuyur. Sizin atanızın qəzəllərini oxuyubdur rəhmətli Tələt Qasımov, Hacı Baba Hüseynov. Çox müğənnə. Gözəl sənətkarımız Razı Şükürov deyir ki, şahidəm, sülhü sevib fəxr edirəm hər yerdə. Mən də bir oğluyam, bu doğma Azərbaycan. Gözəl sözdür. Əliqar Vahidin davamçısıdır, Ələkbər Şahid. Mən çox xoşbəxtəm ki, onun anasını da, atasını da Allah onları cənnətli eləsin. Onların gözünün qabağında elə mən də böyümüşəm, yəni çox yaxın qonşu olmuşum. Və bütün xeyir işlərində də iştirak eləmişik. Dilarə xanım, ümumiyyətlə, bax, çox, həddindən artıq çox gözəl baxiyyatda qalan, sevilən mahnıların siz söz yazarsınız. Bunu artıq saysaq, bir veriliş belə çatmaz. Baxmayaraq ki, gənc xanımsınız. Ümumiyyətlə, konkret bir iş birliyiniz olduğu müğənnilər varmı? Yoxsa ümumiyyətlə, siz bəstəkarlarla işləmək daha rahat olur? Mənim üçün bəstəkarlarla işləmək daha rahat olur. Çünki bəstəkarlara şeir verirəm və onlar bəstələdiyidən sonra bilirlər ki, hansı müğənniyə, hansı mahnı tutarlı olabilir. Ruhuna. Ruhuna uyğun olabilir. Mən də çox fəxr edirəm ki, mənim neçə-neçə taleydən kisərəm. Mənim demə, Allah rəhmət eləsin atamı, bu şeiri yazandan sonra artıq atamın yanında özümü bir az qiymətimi, bir az sözümü deyən bildiyimdən atam üçün o şeiri oxudum. İnanın ki, atam o şeiri mənə gündə neçə dəfə oxudu. Ağrımı, acımı, ürəyim odur, gözümdən dərd yağır, deməyin sudur. Həyatda taleyim, qismətim budur. Taleydən kisərəm, səndən kisərəm. Mən çox özür istəyirəm. Ona görə də biz mükafat almışıq Əbülfəz Qarayev tərəfindən. Mən çox özür istəyirəm. Reklamlarımızı bir az sonra izləyirdik. Amma təşəkkürlərimi çatdırıram. Bizim dəyərli sponsorlarımıza Baku City Hospital-a təşəkkür edirəm. Bir daha nəzərinizə çatdırıram ki, Baku City Hospital yeni məkanda 7 mərtəbəli binada fəaliyyət göstərir və Azərbaycanın tanınmış həkimləri məşhur İstanbul Florence Nightingale xəstəxanası ilə əməkdaşlıq, həmçin Türkiyədən dəvət olunmuş mütəxəssislərlə çalışır. Əgər səhhətinizlə bağlı bir narahatsızlığınız varsa, özünüzü pis hiss edirsinizsə, buyurun elə Baku City Hospital-a müraciət edin. Bir təşəkkürüm saniyədə rayon qeydiyyatında olan şəxslər, sadəcə şəxsiyyət vəsiqənizlə ilkin ödənişsiz və arayışsız saniyədən məişət və texnika avadanlıqlarını ala bilərsiniz. İndi isə reklamlara bağlanırıq. Buyurun, baxın. Çəkib mənimlə bir sevinir şəhərdə yenə də
güzelden yar olmaz. Bir ömür durnalar boşa uçsa yorulmaz. İndi ben bilmişem her güzelden yar olmaz. Bir ömür durnalar boşa uçsa yorulmaz. Mahnıya görə Ağadadaş müəllimə təşəkkür edirəm və mənə deyib ki, ürəklə oxu hər yerdə. Elə bax, çox gözəl mahnıdır, sözləri də çox həyatdan götürülmüş. Ağadadaş müəllimi bax, bu bayram münasibətə mənim dostumu, əziz qardaşımı təbrik edirəm və bu gözəl mahnıya görə ona minnətdarlığı bildirirəm. Baba sözləri də baba vəzir olun. Ona da təşəkkür edirik, onda bayram mübarək olsun. Ümumiyyətlə, bütün sənət dostlarımızın bayram mübarək. Siz sözlər musiqiyə yaxşı oturanda mahnı istər-istəməz sevilir. Bəli. Ona görə də çox gözəl mahnıdır. Ağadadaş müəllim özü də gözəl ifa eləyib. Baba Vəzirovlu da çox gözəl bir mövzuya toxunub. Füzə xanım da Ağadadaş müəllimdən sonra ilk o mahnının ilk ifası. İcazə aldım. Dedim, olar mı ki mən bu mahnıya müraciət edim? Füzə xanım, siz icazə almayın. Mən çox sevinirəm, oxuyum, çox da gözəl. Çünki sən səssizdə gözəl məlahəti duyub deyil. Çox sağ ol, təşəkkürlər. Bəli, yenə də gəlirik bax onun üzərinə ki, musiqidə əsas yerlərdən birini məsələ sözlər tutur, mahnı sözləri. Və Dilarə xanım, səhv eləmirəmsə, bir iki il öncə Qızıl Qələm mükafatına layiq görülmüşdü. Və necə ilk mükafatınız idi belə? Yox, mən çox-çox mükafatlar almışdım. Onun ən son mükafatım Qızıl Qələm mükafatıdır. Bax, görürəm sizin əvvizə bir kitab. Özə elə yaxşı-yaxşı bəkbəkdir bilə. Dilarə xanım tüb kitab. Bax, çünki orada mənim ürəyimin bəli. Sözləri var. Beynimin... Elə bil ki, bax, necə deyərlər. Bu sizin işinizin, yəni sizin zəhmətinizin bəhrəsidir. Və necə ki, ana öz övladını böyüdür, onun üçün əziz olur. Eləcənə də şairə xanımımız da təbii ki, bu kitabı onun öz övladıdır, bəli, ona əziz olan övladıdır və kitabın adı məni belə çox təsirləndirdi, Dünyadır Qadın. Cavanşir mən, bugün sizin işiniz ağır olar. Müqəddəs varlıqdır, Dünyadır Qadın. Bəli, siz qadın həmişə bu, yəni bizim
mentalitetdə belə bir şey var ki, uşaq anadan olanda, indi şükür Allah, əvvəlcədən məlumat toplamaq olur tibbin uğurları sayəsində, ancaq əvvələ həmişə qız uşağı olanda ata nə isə bir balaca elə bir ki, kökdən düşmüş tara oxşuyur. Belə balaca, belə desək, ancaq bir şey deyim sizə ki, biz yaşa dolduqca, ümumiyyətlə dərin insanlar bilirlər ki, qız uşağının dünyaya gəlməsi nə deməkdir. Əvvəla, indiyə qədər bir alim deyə bilməz ki, bir dişi başı ağrıyanda, bir həyatı dərin düşünən adam deyə bilməz ki, bir canı ağrıyanda desin ki, ay dədə ölürəm, ay ata ölürəm. Həmişə deyir, vay ana, ay ana. İnsan... Sadəcə olaraq, mən istəyərdim ki, bağışlayın, sözümüzə qüvvət. Biz dara düşəndə ana yox, hələ xoş günlərimizdə də. Bəli, bizim gənclərimiz də hələ analarını vacib sayısınlar. Bəli, bilirsiniz, anıya, məni düz başa düşün. Anıya atadan çox etibar var evlad tərəfindən. Çünki ana 9 ay bətində saxlayır. Daha İndi bax, bilmiyorum, o nə sirridirsə, Aynur xanım, onu açmaq çətindir. Ancaq anıya etibar çoxdur, nəinki atıya. Bu, həyatın təsdiq olunmuş bu variantıdır. Ancaq düzdür, həyatda elə vaxt olur ki, ana evladını da atır, belə hallar olur. Biz indi bu çoxluqdan danışırıq ki, çox vaxt nətəri olur, ondan danışırıq. Bir də ki, qadın olmaq çətindir. Bəli, təbii ki. Ancaq insan bir qız uşağı kimi dünyaya göz açır, oğlan uşağı kimi. Sonra qadın olur. Sonra ana olur, sonra xanım olmaq bu titulların ən yüksəyidir. Xanım, xanımlıq zirvəsinə yüksəlmək qadın üçün çox çətindir. İndiki zamanda qeyri-mümkündür, ancaq əfsuslar olsun ki, indi müraciət mənasında hamı bir-birinə xanım deyir. Ancaq görsən ki, o xanımı elə adam var ki, dilin ucunda deyir, eləsi var bir bazı boğazında, eləsi də var ki, ürəyində. O ürəyində deyilən söz ki, ürəkdən ki gəlir, xanım sözü deyiləndə kişilərin bəziləri ürəyi əriyir. Çünki o zasurik deyir ki, o xidmətinə görə ona xanım deməyə qat-qat istəyirsən ki, o elə xanımların xanımı kimi deyəsən ona. Bax belə, elə qadınlar da çox azdır. Nəyə görə? Həyatda insanlar əhali çoxalıb, problemlər çoxdur, əsəblər gərginləşir. Görsən ki, bir xanımdan ki, o xanımlığı gözləyəndə, görsən onun əsəbi üzrünü, ümumiyyətlə qadın gərək əsəbi üzrünü göstərməsin. Çox nadir hallar, düz deyirəm, Füzdə xanım. Ona, vabşi, kişilərdə də olmalıdır elə bir şey. Əsəbləşmək... O həddə də çatdırmasın. Bəli, bəli. Əsəbləşmək, ümumiyyətlə əsəbləşmək insanın iç üzünü göstərmək deməkdir. Və o iç üzü göstəriləndə də insandan qaçırsan, çəkinirsən kənara ki, bu niyə belə idi, belə görmək istəmirdim mən bunu. Ona görə orada siz o kitabla bağlı mən biraz çox uzun danışdım. Mən bütün lider sevərləri bir neçə dəqiqəlik öz düşüncələrinə qaytarmaq istərdim. Səni düşünürəm, səndən xəbərsiz. Səni düşünürəm, səndən xəbərsiz. Gözümdə çağlayır bir ümman kədər. Səni düşünürəm, səndən xəbərsiz. Ömürdən illərim ötdükcə hədər. Səni düşünürəm. Səndən xəbərsiz, səbrim tükəndikcə gözüm yol çəkir. Nə üçün? Nə üçün taleyim qəm fırçası ilə səni mənsiz, məni də sənsiz çəkir. Səni düşünürəm. Səndən xəbərsiz, bu sənli ömrümün sənsizliyində duyduqca ürəyim həsrət qoxusun dinirsən qəlbimin səssizliyində. Səni düşünürəm. Səndən xəbərsiz, ürəyim ağlımdan diləyir dözüm, ömrümü əzabdan qutarmaq üçün bacara bilmirəm, qəlbimdə özüm. Səni düşünürəm. Səndən xəbərsiz, könlüm duymayırsa sevgi nəşəsi, bir də bu dünyaya mən gələr olsam, sənin tək sevmərəm. İnan, heç kəsi. Səni düşünürəm, səndən xəbərsiz, bir damla yaş olub axsam gözümdən səni itirməkdən qorxaraq yaman gülərəm, heç zaman ağlamaram mən, səni düşünürəm, səni düşünürəm.
səndən xəbərsiz. Səni düşünürəm səssiz, səmirsiz. Çox sağ olun. Ona görə də Fərzə xanım yazıb ki, taledən küsərəm, səndən küsmərəm. Doğrudan da bəxt başqa şeydir. Mən çox gənc yaşlarımda inanmırım, deyirdim, əşk, bu nə sözdür. Ancaq yaşa dolduqca insan hiss edirsən ki, tale, bəxt başqa bir, çox böyük bir aləmmiş. Çox böyük bir aləmmiş. Ona görə də sizin o şeirinizə Nailə xanımı bəstələdiyim mahnını mən çox hörmət etdiyim qadındır. Çox var gücümlə oxumuşam ki, yaxşı alınsın. İndi ifa edəcəyik. Bir sözü qeyd eləmək istərdim Cavanşir müəllim. Mən o şeiri yazandan sonra atam oxudum. İnanın Allahımıza. Atam o şeiri mənə bəlkə də bir gün ərzində bir 10 dəfə, 20 dəfə oxutdu. Çünki onun elə söz tutmuşdu atamı. Sözlər var idi. Yani çox tutmuşdu atamı. Onun axırıncı bəndi ki, ağrımı, acımı, ürəyim odur. Gözümdən dərd yağır, deməyin sudur. Həyatda taleyim, qismətim budur. Taleydən küsərəm, sizdən küsmərəm. Və təbii ki, biraz sonra dinləyəcəyik həmin bir mahnını. Çünki mən də artıq çox, necə deyələ, göz belə... İstəyirəm ki, tez ifa olsun, amma dinləyəcək. Təşəkkürlərimi çatdırıram bizim sponsorlarımıza. Baku City Hospital'a təşəkkür edirəm. Baku City Hospital Tibb Mərkəzi yeni ünvanda fəaliyyətə başlamışdır. 7 mərtəbəli klinikada Azərbaycanın tanınmış həkimləri, məşhur İstanbul Florence Nightingale xəstəxanası ilə əməkdaşlıq, həmçinin Türkiyədən dəvət olunmuş mütəxəssislərlə çalışır. Klinikanın geniş profili poliklinika şöbəsi, ortopediya və travmatologiya, kardiologiya, endokrinologiya, lor, urologiya, oftalmologiya, gastroenterologiya, nevrologiya, pulmonologiya, fizioterapiya, proktologiya, terapiya və təcrə yardım şöbələri fəaliyyət göstərir. Diagnostika bölümündə kompüter tomografiya, magnet rezonans tomografiya mövcuddur. Xəstəxanada bütün növ cərrahi əməliyyatlar açıq, endoskopik və mikroskopik üsullarla icra edilir. Qüsursuz xidmət anlayışı City Hospital'ın əsas meyarlarından biridir. Sağlığınızı Baku City Hospital etibarlı əllərə əmanət edin. Bir təşəkkürümüz Saniyədə rayon qeydiyyatında olan şəxslər. Sadəcə şəxsiyyət vəsiqənizlə ilkin ödənişsiz və arayışsız elə yerindəcə istədiyiniz, arzu etdiyiniz məişət və texnika avadanlıqlarını çox-çox sərfəli kredit şərtləri ilə əldə eləyə bilərsiniz. Hərbi qulluqçular və kursantlar, tələbələr də bu kredit şərtlərinə yararlana bilərlər. Bax, bu belə dekorativ bəzədilmiş yastıqlara görə əl işləri ilə hazırlanmış dekorativ yastıqlar, pərdələr və yataq örtüklərini Jalə xanıma sifariş verə bilərsiniz. Əl işləri həm uncuqlarla, həm də qaşlarla bəzədilib. Facebook ünvanına və telefon nömrələri ilə Jalə xanımla əlaqə saxlayıb istədiyiniz necə deyə, bu yastıqları, yataq örtüklərini sifariş edə bilərsiniz. Məsələn, ailə quran xanımlar, bəlkə də kimsə bacarmır, amma Jalə xanım bu işləri bacarır, özü də çox-çox səbirlə də eləyir. Bir təşəkkürüm də Miroğlu Meybilədir. Paytaxtın ən iri meybil salonlarından olan Miroğlu Meybil sizə bütün zövqləri oxşayan həm klasik, həm də modern tipli yeni şərq-qərb kolleksiyasını təqdim edir. Dünyanın ən məşhur meybil firmalarının tanınmış brendlərini Miroğlu Meybil salonundan sifariş edə bilərsiniz. Meybillərin Azərbaycana gətirilməsi, çatdırılması və quraşdırılması pulsuzdur. Yaxın aylarda İtaliyanın məşhur Pankasa, New Lux Classic meybillərinin də Bakıda rəsmi nümayəndələrinin ünvanı Miroğlu Meybil olacaq. İtaliyanın Pankasa meybilləri dünyada keyfiyyəti, dözümlüyü, gözəlliyi ilə meybil istehsalçıları arasında birincilərdəndir. Artıq Pankasa Azərbaycana gəlir. Bu haqda yenilikləri yalnız bizdən gözləyir. Miroğlu Meybil yeni evlənənlərə və gənc ailələrə xüsusi endirimlər və güzəşlər də təklif edir. Bir-birindən gözəl zövqləri oxşayan Miroğlu Meybilini, meybilləri məsələ Miroğlu Meybildən sifariş verə bilərsiniz. Bax, görürsünüz ki, artıq bu kataloq var bizdədir. Bu da həmin o bəhs etdiyimiz Pankasa meybilləridir ki, hansı ki artıq siz gedib Miroğlu Meybildə öz sifarişlərinizi verə bilərsiniz. Bax, bir-birindən gözəl meybillər var. Bəli, indi isə böyük məmnuniyyətlə bayaqdan bəri təriflədiyimiz ifanı dinləyəcəyik. Buyurun. O gözəl mahnı.
günümə yaraşıqsan sən, bəxtimə yanmayan gül işıqsan sən, sevincə kədərə qarışıqsan sən, tanədən küsərəm, səndən küsmərəm, intizar həsrətdən ağırdır ağır, gözümdən dərdlərim yağış tək axır. Sevgilim sən məni hər zaman çağır, talədən küsərəm, səndən küsmərəm. Ağrımı, acımı ürəyim udur, gözümdən dərd yağır deməyin sudur. Həyatda taleyim, qismətim budur, talədən küsərəm, səndən küsmərəm. Ağrımı, acımı, ürəyim udur, gözümdən dərd yağır deməyin sudur. Həyatda taleyim, qismətim budur, talədən küsərəm, səndən küsmərəm. Talədən küsərəm, səndən küsmərəm. Həyatda taleyim, qismətim budur, taledən küsərəm, səndən küsmərəm. Həyatda taleyim, qismətim budur, taledən küsərəm, səndən küsmərəm. Sevdamın quşu, həyat yollarında olurdun aşı. Sinəmdə göynəyi həsrətin daşı, talədən küsərəm, səndən küsmərəm. Acımı, yüreğim odur, gözümden dert yağır demeyin sudur. Hayatta taleyim, kısmetim budur, taneden küserem, senden küsmerem. Ağrımı, acımı, yüreğim odur, gözümden dert yağır demeyin sudur. Hayatta taleyim, qismətin budur, talədən küsərəm, səndən küsmərəm. Talədən küsərəm, səndən küsmərəm. Həyatda taleyim, qismətin budur, talədən küsərəm, səndən küsmərəm. Həyatda taleyim, qismətin budur, talədən küsərəm, səndən küsmərəm. Talədən küsərəm, səndən küsmərəm. Talədən küsərəm, səndən küsmərəm. İnan. Yanağında qara xalın, ürək açan gül cəmalın, versələr dünyanın malın, mən bu vara dəyişmərəm. Yanağında qara xalın, ürək açan gül cəmalın, versələr dünyanın malın, mən bu vara dəyişmərəm. Dağının gülüşünü, naz qəmzəli yerişini, ilk
görüşə gəlişini bu dünyaya dəyişmərəm. Dodağının gülüşü, dağ büqarlı duruşu, ilk görüşə gəlişini bu dünyaya dəyişmərəm. Dəyişmərəm, dəyişmərəm bu dünyaya. Değişmem, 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 bir aya babımın teli oldum, eşkimizin gülü oldum, nəğme deyən dili oldum, özce yara değişmərəm. Rubabımın teli oldum, eşkimizin gülü oldum, nəğme deyən dili oldum, özce yara değişmərəm. Dodağının gülüşünü naz qəmzəli yerişini, ilk görüşə gəlişini bu dünyaya dəyişmərəm. Dodağının gülüşünü, dağ büqarlı duruşunu, ilk görüşə gəlişini Şanın ikinci saatindən bir daha sizlər salamlayıram. Sabahınız xeyirli, uğurlu olsun. Görürsünüz ki, maşallah olsun. Bax, bugün qonaqlarımız çoxdur. Çox bir-birindən maraqlı qonaqlarımızdır. Bizim sevdiyimiz insanlardır. Və hər zaman doğrudan da bizim üçün də bilirəm ki, tamaşaçılar üçün də xoşdur ki, bax, Cavanşir müəllimə Firuzə xanımı həmişə bax belə bir yerdə əl-ələ, mehriban görmək. Ümumiyyətlə, bəli, əsas həyatda nədir? Mehribançılıqdır. Dünya gəlli gedərlidir. Elə deyilmi? Bilirsiniz, biz ömrün çoxunu yaşamışıq. Yəni, ömrün müəyyən hissəsini yaşamışıq. Yerdə qalan nə qalıbsa Allah da ala bilir. Bir də dedilər ki, dünən mən xəbərlərdə qulaqsım, yeni bir Yaponlar deyəsən saat kəşf eləyiblər, ömrün qalan hissəsini göstərir. O biləsə yaxşı saat deyil, mən o havayı da versələr, alan deyiləm onu. Ancaq yaşadığın illərə gərək hörmətlə yanaşasan. 18 ildir biz bərabər duet ifadçıyıq və Azərbaycanda hələ bu müddətli duet ifadçısı olmuyor. Özür, mən səhv eləmirəm sizə, özür istəyirəm, Cavanşir, mən bağışlayın, sözünüzü bağla kəsim. Firuzə xanımdan öncə sizin heç duet ortağınız olmuyor, bir olubmu? Ümumiyyətlə, mən duet oxumağı xoşlamamışam. İlk elə duet ortağı? Yox, ilk dəfə İlhamı xanımdan duet oxumuşam. Sonra... Uzun mu olub işbirliyiniz? Bəli, bəli, bəli. Mən o vaxtı Əhməd Başıyan ansamla işləyirdim, Həbib Bayramov rəhbərliyi ilə
Allah rəhmət eləsin, ruhu şad olsun. Aha. Bəli. Sonra Flora xanımla bir 5-6 duetimiz də onunla oldu. Ancaq ən böyük yaradıcılığım Firuzə xanımla olubdu. Çünki nəyə görə? Biz mütəmadi olaraq Elşənliləndə olurduq. Bəli. Yəni indi də oluruq. Oluruq deyəndə keçmiş zamana aiddir. Bilirsiniz, o şənliklərdə bir səs əyləşən qonaqları yormasın deyə dəyişkən səsdən oxumaq lazım və səslərin diapazonu bir-birini tamamlamalıdır. Duet oxumaq tək oxumaqdan da çətindir. Əgər dueti başa düşən adamlar üçün. Hə. Ona görə bax, həm də ki, kişi tanalist məsələsi var. O sonra sözlərin bölünməsi məsələsi var. Bunlar hamısı şərtdir. Bir də ki, oxuduğun qadın gərək gözəl ola. Həm sənəti, həm özü. Yəni mən o demək deyil ki, özümə yaraşdırmırdım, heç yaraşdırmıram. Yaraşdırmırdım da. Elə Firuzə xanım ki, Firuzə xanım da. Mən istəyirəm biraz öncə oxuduğumuz mahnının ümumiyyətlə müğənniləri belə bir yaxşı olardı ki, bütün müğənniləri yəni var idi. İfa elədilər mahnının. Əsas da gənc müğənnilərə ki, ifa etdiyi hər bir mahnının musiqi və sözlərini mütləq demək lazımdır. Çünki bu tamaşaçı bilməlidir, bəli. Musiqi də, söz də o insanların övladı qədər olar əzizsiz. Bəli, bəli. İndi oxuduğumuz mahnı Allah rəhmət eləsin, Hikmət Verməməli, Allah rəhmət eləsin. Sözləri isə Xurama Vəfaya. Bəli, Xurama xanım da dəfələrlə qonağımız olub, çox gözəl xanımlardan biridir. Bax, Dilarə xanım bayaq söylədi ki, artıq bir kitaba, ikinci kitabda inşallah işığınızı görəcək yaxın zamanlarda. Yeni ildə. Aha, yeni ildə. Yeni kitab. Bir disk üzərində işləyirəm, bir kitab üzərində. Burada da ən yaxın köməkçisiyim, bayaq adını qeyd etdiyimiz Əflatunun qızı Nigar xanımdır. Allah sağ olsun. Mənim ən yaxın köməkçim odur. Mahnıları, şeirləri, hamısında. Yəni burada mən onu salamlayıram, ona çox sağ ol deyirəm. Dilarə xanım, könül açan bir şeir söyləyə bilərsiniz. Çünki şairə əyləşmişkən, bu verilişdə varkən, şeir dinləməmək, mən deyirəm də, mən saatlarla oturub şeir dinləyəm, bayaq siz dediniz qəzəl. Həmişə sevmişəm, qiymət dəyər vermişəm. İndi iki insanın arasında qaldım. Firuzə xanım, niyə mən şeirini bəyəndim? Firuzə xanım necə istəyirsə onda olsun. Siz... Yox, Firuzə xanımın istəyi olsun. Firuzə xanım bizim əziz qonağımızdır. Buyurun, mənə də xoş olacaq. Bu niyə mən şeiri Tanrı ilə sual cavabdır. Bu şeir mənim üçün o qədər doğma əzizdir ki, məndə bir dəfə də taleyim, söylə bəxtim nə vermişsən mənəsə, Yeganə xanımın ifasında. O şeiri hələ mənim heç kəsə verə bilmirdim. Onun özü böyük uğur da gətirmişdi. Uğur gətirdi o xanıma, onun da bəstəkarı Natiq Şalıdır. Buradan Natiq müəllimi də salamlayıram. İndi bu şeirim də elə mənim üçün doğmadır ki, hətta 2 ildir yazmışam, onu heç bir bəstəkara verə bilmirəm. Niyə mən? Dinləyək. Bu dünyaya əzab üçün doğuldum. Qəm gölündə dərd əlindən boğuldum. Sual verdim, oh Tanrım, niyə mən özümümdən kədər ilə yoğruldum? Baxça saldım, qönçə gülüm açmadı. Bulud aldı, günəş nurum saçmadı. Sual verdim, oh Tanrım, niyə mən həsrət qaldım, yar könlümü açmadı? Əlac gəzdim taleyimə əzəldən, payız biçdi hər donumu xəzəldən. Sual verdim, ulu tanrım, niyə mən uğursuzam hər taleyli gözəldə? İlmə-ilmə hər arzumu toxudum, naxışında bəxt yazımı oxudum. Sual verdim, ulu tanrım, niyə mən vaxt vədəsiz hicran gülün qoxudum? Xəyalların qızıl gülün tikanı, dillənəndə əzab verir hər anı. Sual verdim, ulu tanrım, niyə mən çox günahkar gördüm dövrü zamanı? Baş açmıram bu dünyanın izindən, usanmışam hər tənəli sözündən. Sual verdim, ulu tanrım, niyə mən uzaq düşdüm o ilahi gözündən? Heç kəs arzulamazdım ki, ulu tanrının gözündən uzaq düşsün. Amin. Siz Aynara xanımca bir bən şeir deyərdin. Sənə günəş demərəm, o göylərdə görünür. Sənə ayım demərəm, iki yerə bölünür. Sənə ürək deyərəm, o da burada deyilir. Təşəkkür edirəm, çox sağ olun. Aynara xanım, mən
sizə təşəkkür eləyirəm. Çox sağ olun. Bilirsiniz, veriş aparmaq çətin məsələdir. Məsuliyyətli işdir. Siz elə bir atmosfera yarandı burada, elə bir aura yaradırsınız ki, əvvəla çox sakit, səhər-səhər yəni xoş təsir bağışladı bu veriş. Çox təşəkkür edirəm. Mən ləzzət aldım şəxsən. Sağ olun, çox sağ olun. Çox təşəkkür edirəm hər üçünüzə, bugün qonağımız oldu. İnanın ki, eyni duyğular biz də yaşadıq, tamaşaçılarımız da yaşadı. Və biraz sonra bizim sağlamlıq rubrikamız başlayacaq. Mən sizinlə sağollaşıram, amma təşəkkürlərimi çatdıracağım ilk növbədə. Baku City Hospitalı təşəkkür edirəm. Bir daha nəzərinizə çatdırıram ki, yeni ünvanda 7 mərtəbəli klinikada, məsələ, Baku City Hospital artıq fəaliyyət göstərir. Azərbaycanın tanınmış həkimləri, məşhur İstanbul Florence Nightingale xəstəxanası ilə əməkdaşlıq, həmçinin Türkiyədən dəvət olunmuş mütəxəssislərlə çalışır. Klinikanın geniş profili, poliklinika şöbəsi, ortopediya və travmatologiya, kardiologiya, endokrinologiya, lor, urologiya, oftalmologiya, gastroenterologiya, nevrologiya, pulmonologiya, fizioterapiya, proktologiya və təcili yardım şöbələri fəaliyyət göstərir. Diagnostika bölümündə kompüter tomografiya, magnet rezonans tomografiya mövcuddur. Xəstəxanada bütün növ əməliyyatlar, cərrahi əməliyyatlar endoskopik və mikroskopik, həm də açıq üsullarla icra edilir. Qüsursuz xidmət anlayışı Baku City Hospitalın əsas meyarlarının biridir. Elə sağlamlığınızı Baku City Hospitalı və orada çalışan həkimlərə etibar edin. Bir təşəkkürüm Saniyədə rayon qeydiyyatında olan şəxslər. Sadəcə şəxsiyyət vəsiqənizlə ilkin ödənişsiz, arayışsız, elə yerindəcə arzu etdiyiniz məişət və texniki avadanlıqlarını çox-çox sərfəri qiymətlərlə, kredit şərtləri ilə əldə eləyə bilərsiniz. Hərbi qulluqçular, kursantlar, tələbələr də bu kredit şərtlərindən yararlana bilərlər. Təşəkkür edirəm gəldiyinizə görə. İndi isə reklamlara bağlanırıq. Reklamlardan sonra isə sağlamlıq rubrikamız başlayacaq. Buyurun, bax. Bəli, sağlamlıq rubrikamıza başlayırıq. Bugünkü qonağımız elə Baku City Hospitalına təşrif buyurub. Plastik cərrah Vüqar Ələkbərov. Xoş gəlmişsiniz. Salam, xoş gördük. Sabahınız xeyir olsun. Bugünkü mövzumuz nə olacaq, doktor? Bugünkü mövzumuz, bilirsiniz, plastik cərrahiyə böyük bir sahədir. Yəni, plastik cərrahiyə dediyim qısa adını deyirəm. Bunun təxminən 80%-ə qədəri rekonstruksiyada və travmalardan ibarətdir. Rekonstruksiyalarda isə ən çox etdiyimiz bu əməliyyatlar uşaqlarda anomaliyalardır. Uşaqlarda anomaliyalarda ikinci yeri yarıq damaq və yarıq dodaqlar, yəni xalq arasında qurd ağızı dediyimiz, bir də dovşan dodaq dediyimiz anadan gəlmə anomaliyalar. Bu anomaliyalar uşaqlarda anadan gəlmə olur. Bəli, bəziləri zənn edirlər ki, sonradan yaranır, amma... Çox maraqlıdır, bunun yaranma səbəbi nədir görürsən? Bunların yaranma səbəbləri bir çox multifaktora bağlıdır. Yəni, multi dediyim çox faktorludur. Bunlardan genetik səbəblər var, ondan sonra hamiləlik zamanı istifadə olunan bəzi dərmanlar var. Atanın, ananın içki, sigaret istifadə olunmasında bəzi fərziyyələr var. Amma təbii ki, bu uşaqlar doğulduğu zaman ailədə bir drama yaşanır. Yol xanım kişini günahlandırır, kişi xanımı günahlandırır. Amma bu doğru deyil, burada heç kimin günahı yoxdur və bu uşaqlar böyüdüyü zaman çox sağlıqlı uşaqlar ola bilirlər. Yəni, həkim ola bilər, mühəndis ola bilər, müəllim ola bilər. Normal fəaliyyət edə bilərlər, sadəcə olaraq görüntü baxımlar. Bəli, sadəcə ağızın dodaq funksiyası və damaq yarığında udqunma funksiyasında və danışmasında problem olur. Və bunların da ərkən yaşda əməliyyat olunması zamanı, heç bir qüsur qalmadan böyüdüyü zaman normal bizim insanlar kimi yaşama davam edə bilirlər. Bu uşaqlarda sadəcə düzgün əməliyyat olunması lazımdır və bizdə bəzi... Olur mu? Azərbaycanda çoxdur mu bu əməliyyatlar? Azərbaycanda bu xəstələr sayısı çoxdur. Bizim Türkiyədəki mənim uzmanlıq təhsilim müddətində hər gün bu əməliyyatlardan 3-4 ədəd olurdu. Və bu, təbii ki, sosial yardım hesabına olur, dövlətin sosial yardımı hesabına. Amma Azərbaycanda... Xəstəlik mi sayılır bu?
Bəli, xəstəlik sayılır əlbəttə ki. Funksional xəstəlikdir. Yəni qlobaldır bu xəstəlik. Funksional xəstəlikdir. Daha çox belə geniş yayılır. Amma bizdə Azərbaycanda mən döndüyüm zaman öncələr Azərbaycana dönmək istəmirdim. Amma çünki xarici ölkədə təbii ki maaş yüksək, orada başqa xəstələr çox falan filan. Amma sonra Azərbaycana tətil zamanı gəldiyim zaman bir baxdım ki 20 yaşında, 30 yaşında, hətta 60 yaşında damaq yarığı olan, dodaq yarığı olan insanlar gördüm. Və bu biraz məni yəni hissiyatlarıma toxundu. Qərar verdim ki, Azərbaycana dönüb bu xəstələri də əməliyyat etmək lazımdır. Bizim bəzi sponsorların hesabına və bəzi birliklərin hesabına biz bu xəstələrdən bir çoxunu pulsuz əməliyyat etdik. Bəli. Bir çox 60 yaşında xəstə, 20 yaşında xəstələr əməliyyat etdik və bunlar indi normal danışa bilirlər. Daha öncələr bu xəstələr P, T, F, K, bəzi bu sərt samitləri deyə bilmirdilər. Bəli. Və yedikləri burnundan gəlirdi. Çox yəni özlərini xoşbəxt hesab etmirdilər. İndi isə onlar çox doktor, yaxşı. Doktor, yaşlı adamı əməliyyat etmək mümkündür mü? Əlbəttə ki, mümkün idi. Bunlar çox nadir olurlar. Çox nadir olurlar. O yaşa qədər az. Bəs körpələrdə bax necə olur əməliyyatlar? Necə yardım edirsiniz körpələrə? Bu körpələrdə əməliyyatın olunma vaxtı düzdür. 3-6 ayından başlayır. Amma bunların müalicəsinə əməliyyat olduğu, üzr istəyirəm, doğulduğu gündən 48 saat sonra başlanmalıdır. Yəni bu xəstələrdə əgər dodaq yarığı, damaq yarığı varsa, doğulan kimdə eləmək olur? Bəli, əməliyyatını deyil, müalicəsini. Oraya yaxınlaşdırıcı bantlardan istifadə edib, daha çox ayrılmasın deyə. Ondan sonra ağzın içinə ortodontik müalicə, onları ortodontik həkiminə götürüb, bu həkim götürürük və bu həkimlər əməliyyat müddətinə qədər oraya ortodontik splintlər taxırlar və bu uşağın əmməsində və qidalanmasında, bəslənməsində çox böyük yardımcı olur əməliyyata qədər. Dodaq yarıqları əməliyyatını uşağın əzələlərinin inkişafı başa çatdığı zaman 3-cü aydan etibarən başlayırıq. Damaq yarıqlarının əməliyyatını isə təxminən 8-ci ayından sonra başlamaq daha məsləhətdir. Amma bunun 18 ayına qədər bitməsi gərəkir. Çünki uşaq artıq danışmağa başladığı periyoddur, 2 yaşın təxminən. Və bu danışmağa başladığı zaman, əgər damağında yarıq halən varsa, səhv şəkildə qüsurlu danışmağa başladığı şəkildə də psixolojik olaraq devam edir. Sonra damaq yarığını biz onu düzəltsək belə, o kəlmələrin çoxsunu, tamamını səhv şəkildə tələffüs edir. Və bu da məktəb yaşında, məktəbə gəldiyi zaman dərslərində geri qalmasına səbəb olur və qüsurlu danışdığı üçün digər uşaqların ona gülməsinə səbəb olur və psixolojik diskomfort yaradır. Bəli, asosial bir insana çevrilir bu. Psixolojik etkiləyir. Doktor, bax, siz deyirsiniz ki, məsələn, 48 saatdan sonra damağa nəsə taxılır. Öncələr yox idi mi Azərbaycanda? Belə bir metodlar var idi mi? Ya yeni başlayıb? Maraqlıdır, yəni mənim özüm üçün maraqlıdır şəxsən. Bəli, bəli. İndi Azərbaycanda bu əməliyyatlar olunurdu. Təbii ki, plastik cərrahlar... Demirəm. Bəli, mən işləmlər, bəli, onu nəzərdə tutdum. Bu işləmlər Azərbaycanda təbii ki, olunurdu daha öncələr, amma biz xaricdən gətirdiyimiz bəzi yeni yöntəmlər, çox yeni. Bizim 5 sənə öncə dodaq-damaq yarığı kongremiz oldu, ondan sonra geçən il yenə dodaq-damaq yarığı kongremiz oldu. Burada ən yeni texnikalar anlatılır və öyrətilir. Təbii ki, elmlə birlikdə inkişaf elədiyi zaman tibb olur. Yəni, plastik cərrahiya, indi Azərbaycanda plastik cərraham deyənlər var, amma nə eləyirlər baxsan? Sadəcə burun əməliyyatı və döş əməliyyatı. Amma plastik cərrahiyanın bütün sahələri ilə birlikdə göstərdiyin zaman plastik cərrahiya olur. Biz bunu, bu anomaliyalar, damaq yarıqları, mikro cərrahiya bu şəkildə
bütün xəstələrimizə xidmət göstəririk. Yəni o bizim ortodontistimiz də var. O damağa splint qoyan özəl onun üçün diş həkimi. Bəli. Bu xəstələri bəzən hətta daha öncələr bu xəstələr ana bətnindəykən təşxis oluna bilmirdi. Aha, ucu vasitəsilə. 3 boyutlu ucular çıxdı. Hətta indi 4 boyutlu ucular var. Hətta ana bətnində artıq bəli, görmək olur. Bəli, ana bətnində artıq 12-ci həftədə. Aha. Bunun damaq yarığının olduğunu görmək mümkündür. Ana bətnində olarkən ana müalicə olunub aradan qaldıra bilərmi? Ana bətnindəykən təbii ki, oraya uşağın damağına girişim ola bilər. Yox, bəlkə ola bilər ki, hansısa bir bəzi dərmanların, əlbəttə, bəzi dərmanların ona təsiri var, mənfi təsiri var. Yəni, damaq yarığını düzəldən bir təsiri yoxdur. Aha, bəli. Bəzi çox nadir girişimlər var ki, ana bətnində də ona girişim oluna bilir, əməliyyat oluna bilir. Hətta. Bəli, bəli, endoskopik girişimlər var. Amma ana bətnindəykən onu hani, bizim yanımıza gətirirlər, bəzi sosial səviyyəsi yüksək olan insanlar. Aha. Və biz ona öz məsləhətlərimizi veririk. Uşaq həmən doğulduğu zaman onun müalicəsində başlayıb. Aha. Və müalicə periodu sırasında, periodunda düzgün müalicə və sonrasında əməliyyatdan sonra çox normal və funksional və estetik olaraq normal bir uşaq ortaya çıxır. Çox gözəl. Doktor, bax, başqa hansı xəstəlikləri bir yerdə məsələn, əməliyyat eləməyə və yaxud xəstəliklərə aşkar eləmək, müalicə etmək olur? Bu anomaliyalar çox zaman tək görülmür. Tək görülmür dediyim, yəni damaq yarığı ilə birlikdə çoxlu barmaq görünür. Ondan sonra bitişik barmaqlar görülür. Əldə əksiklik görülür barmaqlarda. Başda anomaliyalar görülür, deformasiyalar. Ayaqda anomaliyalar görülür. Görüntümüz mü var? Bu aha, damaq yarığı ilə ilgili mən aha, sizə etdiyimiz əməliyyatların bir neçə şəkilləri aha, var. Onları maraqlı göstərəcəyəm. Bəli. Gördüyünüz kimi damaq yarığının təxminən 90% tək tərəfli olur. 10% iki tərəfli olur. Bunların da təxminən 86% damaq yarığı ilə birlikdə görülür. Bu damaq yarığı xəstəliyidir. Və əməliyyatdan sonra xəstənin həm kiçik dili, aha, həm də damağı normal bir bəli, şəkilə gəlir. Aha. Bu da onlarla birlikdə görülən bitişik barmaqlardır. Yenə 3 aydan sonra bu əməliyyatlar həyata keçirdilir və uşağın gördüyünüz kimi normal aha, əli olur. Və qulaq, anadan gəlmə qulaq yoxluğu aha, da bu xəstələrdə görülür. Və biz bunu əməliyyatdan sonra əməliyyat edirik. Öz təbii qabırğaları ilə alıb aha, yeni qulaq. Yani. Bəli, bəli. Aha. Tamamən yeni qulağı olur xəstənin. Daha sonra bu da yenə bir qulağı olmayan xəstə. Burada dodağı yarıq olan xəstə. Və təxminən bir 2 il sonrakı görüntüsü. Aha. Bu qulaqda qabırğadan hazırladığımız işte bu biraz heykəltıraşlıqdır. Bəli, bəli. Qabırğasını alıb ondan qulaq qırdaqlarını hazırlayıb tamamilə yeni qulaq düzəldirik. Bu öncəki və sonrakı rəsimləri. Dodaq yarıqları. Sonra başqa bir mən sizə aha, göstərim. Çox maraqlı əməliyyatlardır, doktor. Mən yəni belə sualımın cavabı belə olur ki, eyni anda həm üzdə, həm əldə, həm qulaqda, yəni harda qüsur varsa eyni anda bəli, əməliyyat eləmək imkanı bəli, əlbəttə var. Ki, əlbəttə ki, var. Bunu yəqin ki, bunu siz tək, bu qədər saat çəkirmi əməliyyat saatı? Ya kimlərsə, yəqin köməkçi həkimlərlə bərabər. Asistentim var təbii ki, asistentim var, kömək eləyir mənə. Dodaq yarığı əməliyyatı təxminən 1 saat müddət alır. O qədər də uzun zaman deyilmiş. Bəli, bəli. Aha. Uzun bir zaman deyil. Yəni narkoz cəhətdən və xəstənin yəni həyatı cəhətindən bir təhlükəsi yoxdur. Aha. Damaq yarığı əməliyyatları isə saat yarım, 2 saata yaxın çəkir. Aha. Bu biraz mikro indiyə qədər damaq yarıqları normal şəkildə açıq gözlə əməliyyatı olunurdu. Aha. Bizdə isə bu mikro cərrahiyə, yəni mikroskop altında o damarları qoruyaraq edirik. Biraz uzun çəkir. Və
bir problem olmuyor. Yani problem yoxdur. Eyni anda bir neçə əməliyyat həyata keçirmək olar. Bax başqa hansı bu anadan gəlmə anomaliya müalicə edirsiniz? Biraz öncə göstərdiyimiz kimi bitişik barmaqlar var. Üzdə bəzən dodaq yarıqları daha böyük olur. Burun yarıqları ilə birlikdə olur. Bəzən isə çox nadir hallarda gözə qədər üz ikiyə ayrılmış olur. Bunların əməliyyatlarını da keçirdirik. Qulaq anadan gəlmə olmayan qulaqlar, anadan gəlmə palaz qulaqlar. İlk dəfə işitdim ki, anadan gəlmə qulaq olmasın. Bəli, bəli. Elə hadisələr çox olur. Hətta dünən yanıma bir xəstə gəldi. Bir neçə gün sonra onu da əməliyyat edəcəyik. Yəqin ki, qulaq yoxsa dəliyi də yoxdur, ya işitmə problemləri? Bəli, bəzən bu qulaq yoxluğu xəstələrində orta qulaqdakı orqanlarda olmur. Amma bəzən isə xəstənin eşitmə qabiliyyəti olur, sadəcə xarici qulaq seyvanı olmur. Bax, məsələn, tutalım, eşitmə qabiliyyəti yoxdur, çünki problem var, qüsur var. O, əməliyyatdan sonra eşitmə əgər orta qulağındakı orqanları yoxdursa və bunun eşitmə qabiliyyəti heç yoxdursa, buna qulaq-burun-boğaz həkimi ilə birlikdə qərar veririk. Əgər bu yoxdursa, xəstəyə sadəcə estetik olaraq qulağını düzəldirik. Əgər varsa və o bağlıdırsa dəri ilə, qulaq-burun-boğaz həkimi ilə birlikdə əməliyyata girib, o orta qulağında eşitmə problemlərini həll edir. Biz isə xarici qulaq seyvanını düzəldirik. Çox maraqlı. Başqa hansı belə qeyri, bizim üçün bizə görə indi qeyri-adi, ümumi işitdiyimiz bir çox xəstəliklər var ki, hansı ki, mütəmadə olaraq biz onları işitirik, bilirik, artıq agahıq. Amma bəziləri var ki, məsələn, mənim üçün bu günləri yeni bir yenilik bəzi hallar. Təbii ki, o qurd ağız görmüşük dəfələrlə, bəzi qüsurlar üzdə görmüşük. Amma qulaqdır, məsələn, barmaqlarda da altı barmaq olur. Məsələn, mən bir çiçik barmaq görməmişdim, onu ilk dəfə gördüm, bax, bugün görüntülərdə. Başqa, bax, hansı xəstəliklər? Qeyri-adi çoxdur mu, bax, belə xəstəliklər? Qeyri-adi uşaqlarda yanıqlar bəzən çox gəlirlər. Yanıq anadan gəlmə mi yanıq? Xeyr, sonradan yaranan yanıqlar. O qırmızı ləkələr olur bir də görürsən üzlərdə, o da plastik cərdə. Uşaqlardan danışmışkən, bəli, üzdə qırmızı ləkələr olur, ondan sonra bunu lazerlərlə müalicə etmək olur. Yanıq ləkələri olur, yanıq konturakturaları olur. Bu uşaqların daha çox sosial səviyyəsi biraz düşük ailələrdə, aşağı olan ailələrdə daha çox görülür bu uşaqlarda yanıqlar. Yəni, valideynlərdən xahişiniz odur ki, kiçik uşaq olan evlərdə çay çox içməsinlər, isti şeylər, sulardan, mayələrdən istifadə etməsinlər, çayniki çaydanı yüksək yerlərə qoysunlar. Bəli, uşaqlarına qarşı diqqətli olsunlar. Ümumiyyətlə, təbii ki, diqqətli olmaq lazımdır ki, hər hansısa bir xoşa gəlinməz hallardan qaçılsın. Hər zaman balalar bizim üçün ən önəmlidir, balaca balalarımız. Və nə gözəl ki, indi hal-hazırda texnologiya belə inkişaf edib. Azərbaycanda da bu çox gözəl göstəricidir ki, bizim də belə bilikli həkimlərimiz artıq yardım eləyə bilərlər. Damaq yarıqlarını necə ki, siz hər səfər gəldiyimizdə yeni texnologiyalardan istifadə edirsiniz TV-də, televiziyada. Biz də yenə bu əməliyyatları yeni texnologiyalarla həyata keçirdirik. Daha öncələr dediyim kimi, bu damaq yarıqları açıq gözlə əməliyyatı olurdu. Və bu əməliyyatlardan sonra orada açıqlıqlar qalırdı. Ondan sonra kiçik dilində asimetriyalar olurdu və bu danışmasına əngəl törədirdi. İndi bizim City Hospital'da ən son model yeni mikroskoplarımız var və bu əməliyyatları mikroskopla həyata keçirdirik. Yəni, damaq yarığında o bitişdirib gətirdiyimiz o toxumaların damarlarını tamamən qoruyaraq əməliyyat edirik və əməliyyatdan sonra xəstədə damağında daha az şişmə olur, dili az şişir, qanaması az olur və uşaqlar 3 gün sonra, 4 gün sonra artıq normal bəslənə bilirlər. Bu uşaqlar damaq yarığı əməliyyatından öncə əmdikləri zaman süd burunlarından gəlir. Bəli. Əməliyyatdan sonra isə təxminən 10 gün sonra artıq əmə bilərlər. Bu dodaq yarığı əməliyyatlarını niyə biraz gec edirik? Çünki ilk
zamanlarda bu uşaqlarda stabilite daha az olur. Uşaqlar Aha. stabil olmur, çox hərəkətli olurlar və dodaq əzələləri hələ inkişaf etməmiş olur. Və bunu qaşıqla bəsləmək gərəkir ya əməliyyatdan sonra. Bəli. Əməliyyatdan sonra qaşıqla bəsləmək olmur. O boğazına qaçır, dik oturtmaq olmur. Ona görə bəlli bir bir periodu gözləmək lazımdır. Yenə də bax həkim təbii ki, bax bütün bunları anlatmaqla məqsədi bir yönlüdür ki, əziz valideynlər, əziz analar, atalar, əgər uşağınızda qüsur varsa, belə bir problemli qüsurlarla siz rastlaşırsınızsa, zaman itirmədən müraciət eləmək olar mütləqdir. Çünki mən məsələn dəfələrlə şahidi olmuşam ki, anada var, məsələn görmüşəm, onun balalarında da görmüşəm. Hələ ana da belə normal həyatını davam elətdirib, indiki balalar da belə davam edib. O da demək deyək ki, sizə zamanında əgər hər hansı bir yardım göstərilməyibsə, sizin balalarınız o qüsurla həyatını davam elətdirməlidir, deyil mi? Bəli, bəli. Mən istəyirəm ki, bax, həkimin dilindən işitsinlər. Yəni, siz nə məsləhət görürsünüz? Buyurun. Xarici ölkələrdə belə xəstəliklərlə ilgili uşaqda anadan gəlmə anomaliyalar olsun və digər xəstəliklər bir çox yardım vakıfları var. Yəni yardım sosial yardım fondları var. Onlar bu uşaqlara çox yardım edirlər və həkimlərin biz Türkiyədə onlardan istifadə edərək bir çox yüzlərlə insanlara pulsuz əməliyyatlar edirdik. Yəni dağ rayonlarında yaşayan, uzaq yerlərdə yaşayan insanlara. İndi isə biz yenə çalışırıq elə sponsorlar tapmağa. Elə vaxt yeri gəlmişkən tamaşaçıların nəzərinə çatdırım ki, bir yardım kampaniyası. Bax, hal-hazırda Vüqar doktorun konsultasiyaları pulsuzdur. Bəli, biz neçə gün davam edəcək bu. Hətta City Hospital'da indi bizim bir proyemiz var, kampaniyamız var. Bu damaq yarığı və dodaq yarıqları xəstələrinə pulsuz əməliyyatlar etməyi düşünürük. Aha. Bəli, bəli. Biz onları özümüz rayonlardan, uzaq yerlərdən çox imkanı olmayan insanları Aha. tapıb onları pulsuz əməliyyat etmək istəyirik. Bax, bu, sizin bu bayaqları ilk mövzuya başlamamışdan öncə siz vurğuladınız, dediniz ki, Azərbaycanda gəlib bu problemləri gördünüz və qərara gəldiniz ki, yoxsa Azərbaycana dönməlisiniz və fəaliyyətinizi burada davam etdirməlisiniz. Elə bu ideologiyana mı gedirsiniz? Bax, hal-hazırda bu yardım kampaniyaları, elədir mi? Əlbəttə ki, bizim, ona bağlıdır. Əlbəttə ki, bizim bu xarici konqrelərdə danışmalarımız olur, yəni çıxışlarımız olur, ondan sonra xarici jurnallarda məqalələrimiz olur. Bu məqalələrdə, bu çıxışlarda istəyirik ki, Azərbaycan adını eşidək və bu bizi çox xoşbəxt edir Azərbaycan adını eşitdiyimiz zaman. Bəli, doğrudan da hər zaman biz elə qürur duyuruq ki, ümumiyyətlə elə hər sahədə biz elə irəlidə olaq, Azərbaycanlığımızı sübut eləyək. Qürur hissinə deyək ki, bəli, biz Azərbaycanlıyıq, biz Azərbaycan vətəndaşıyıq və artıq bütün bax, xaricdə gördüklərimiz hər bir şey bizim Azərbaycanımızda da var. Doktor, təşəkkür edirəm gəldiyinizə görə və inanın ki, çox gözəl bir mövzuya toxundu. Bəli, bəli. İnanıram ki, tamaşaçılar da artıq qərar verəcəklər və buyurub gedib. Xəstəxanada o sıxışıq qarmaşadan qopub bura gəlib sizlə söhbət eləmək çox xoş oldu. Sağ olun, təşəkkür edirəm. Xalqım sizə deyil, yəni xalqımıza da mən burdan yardım edib onlarla da ünsiyyətli oldum. Bu çox xoş oldu mənə. Ya, çox sağ olun, çox təşəkkür edirik. Bir də təşəkkür edirəm sizin simanıza, bütün Baku City Hospital'da çalışan bütün həkim heyətinə. Nəzərinizə çatdırıram ki, Baku City Hospitalı artıq yeni ünvanda 7 mərtəbəli klinikada fəaliyyət göstərir və Azərbaycanın tanınmış həkimləri məşhur İstanbul Florence Nightingale xəstəxanası ilə əməkdaşlıq edir. Həmçinin Türkiyədən dəvət olunmuş həkimlər də məsələ Baku City Hospitalda çalışırlar. Çox geniş profili var məsələ Baku City Hospitalı. Travmatologiya, ortopediya, kardiologiya, endokrinologiya, lor, urologiya, oftalmologiya, gastroenterologiya, nevrologiya, pulmonologiya, fizioterapiya, proktologiya, terapiya və təcili yardım şöbələri fəaliyyət göstərir. Diaqnostika bölümündə kompüter tomografiya, maqnit rezonans tomografiya mövcuddur. Xəstəxanada bütün növ əməliyyatlar açıq endoskopik, mikroskopik və laparoskopik üsullarla həyata keçirilir. Qüsursuz xidmət anlayışı City Hospital əsas meyarlarından biridir. Əgər özünüzü xəstə, təbii ki, sağlamlığınızı
etibarlı əllərə əmanət eləmək istəyirsinizsə, elə Bakı City Hospitala müraciət edin. Saniyə təşəkkür edirəm. Rayon qeydiyyatında olan şəxslər sadəcə şəxsiyyət vəsiqənizlə ilkin ödənişsiz və arayışsız heç bir yeri getmədən, zaman itirmədən arzu etdiyiniz məişət və texnika avadanlıqlarını çox-çox sərfəli qiymətləri məsələ saniyədən ala bilərsiniz. Hərbi qulluqçular, kursantlar, tələbələr də bu kredit şərtlərindən yararlana bilərlər. Biz bugünlük sizlə sağollaşırıq. Sağ olun, özünüzə yaxşı baxın. Sağlam, gözəl, rifah həyat arzu edirəm. Sağ olun.